Təbii ki, bu məsələləri cənab Putinlə də müzakirə etməli. Çünki bu bölgələr artıq müharibəni qəbul edə bilmir. Bunlar düzgün deyil. Biz müharibəni siyasət tarixindən silməliyik. Mən həmişə cənab Putinlə keçirdiyimiz hər görüşdə ona deyirəm ki, biz Kırımın işğalına qarşıyıq. Bunları bizim xarici işlər naziri də həmkarına deyir. Yəni bizim siyasətimiz bu